il ayın 3-də oktyabrda seçilib 1989-cu il babası həmin. Bu seçilərin həqiqətən də baxanda hansı formatda, hansı yerdə olmasından asılı olaraq insanda yaxşı xatirələr, yaxşı belə deyək də hisslər buraxır. Evin hələ bağça dövrlərində 3 dildə saymaq bilirdi. Vallahi. Həm Azərbaycan dilində, həm İngilisində, həm Rus dilində. O qədər atalar sözü bilirdi, o qədər tapmacalar bilirdi ki, onların sayı hesabı yoxdur. Uşaqlar 0-1 yaşında öyrəndiyi qədər həyatlarında çox da öyrənmirlər. Ona görə biz ona bizim ailədə beyin inkişafı saatı deyirik. Anası düzdür, daha çox uşağın beynini inkişaf elətdirir, amma mən də çalışıram. Bu da bizim beyin inkişaf alətlərimizdir. Ata tiki, indi sən sök. Tak, başladıq. Allah. Nigar, həm mən deməli, təhsil sayısı üzrə oxumuşuq. Bədiyə təhsil etmək, mən bütün gün təhsilə məşğul olam. Nigar evdə praktik olaraq gəlir. Mən nəzəriyyəsi ilə məşğul olam, o praktikası ilə məşğul olur. Və baxdıq ki, yəni amma biz valideyn olaraq müxtəlif dilləri bilirik, müxtəlif yerlərdən oxuyuruq. Azərbaycanda minlərlə valideyn var ki, yalnız Azərbaycan dilində bilir və oxumağa da bir o qədər yerləri yoxdur. Ona görə original content yoxdur Azərbaycan dilində bu mövzuda ona görə. Hə, biz belə bir sayt düzəltdik. Bu sayt valideyn azdır. Yəni bu sırf valideynlər üçün yazılan, valideynlər tərəfindən valideynlər üçün yazılan bir saytdır. Bizim burada çoxlu artıq 5-6 aydır bu işi başlamışıq və düşünən bir neçə yüz məqalə yerləşdirmişik bura müxtəlif mənbələrdən, öz təcrübəmizdən filan. Yaxşı tərəf odur ki, insanlarda maraq var, yəni o hesabla bir məqaləni 2000-dən artıq adam oxuyur, yəni bu yaxşı rəqəmdir və biz də bunu çalışırıq boş vaxtımız olanda, işdən sonra gələndə, nə bilim, axşamlar. Boş vaxtımızda bunu uşaq yatandan sonra həftə sonları istirahət yazaq qoyaq bura. Valideyn öz övladının birinci müəllimidir. Yəni ona görə müəllimlərdən çox gözləməkdənsə elə özün eləsən daha yaxşı olar. Mən bu məktəbdə 96-99-cu illərdə oxumuşam. Artıq təxminən 20 ilə qədərdir vaxt keçib. Yəni bu məktəbə ilk gün gəldiyimdən. Və o vaxtı belə deyək, məktəbə gəlməyim də öz şəxsi təşəbbüsümlə olub. Çünki məktəbdə riyaziyyata və fizikaya böyük marağım var idi və eşidəndə ki, belə bir liseyi var Bakıda, fizika riyaziyyat təmayilli. Valideynlərindən xahiş edərdim ki, məni bura imtihana gətirsinlər. Və sonra imtihan verib, artıq deyərdim, həyatımın ən xoş illəri bu məktəbdə keçib. Çünki ən yaxın dostlarımı, ən yaxın belə deyək, tanıdığım insanların əksəriyyətini mən bu məktəbdə tanış olmuşam. Hal-hazırda bu məktəb bizim vaxtımızla müqayisədə düşünəm, eyni məsələlər də var, fərqli məsələlər də var. Eyni odur ki, hələ də fizika riyaziyyat təmayilli liseyi cəmiyyətdə dəyərli, savadlı insanlar yetişdirir və ölkədə olan az sayda olimpiada mərkəzlərindən biridir. Beynəlxalq olimpiadalar uşaqların hazırlığı məhz bu məktəbdə keçir. Digər tərəfdən isə məktəbin şəraiti, buranın təmiri, burada olan indiki infrastruktur biz oxuyan illərdən təbii ki, dəfələrlə fərqli, çox fərqlidir. İstər yataqxana, istər məktəbin ümumi görünüşü. Amma yenə də deyirəm də, yəni məktəb bir müqəddəs ocaqdır. Burada insan öz müəllimlərini görəndə, özündən əvvəlki 20 ilə 20 il çox böyük müddətdir, amma o hisslər, o həmin o nostalji hələ də qalır və məktəbə gələndə bir növ insan şagirdlik dövrünə qayıdır və həmin hissləri daha çox yaşayır, nəinki məmur həyatını. Hər cəhətindən, ürəyinin təmizliyi, saflığından, gözəl oxumağından, tərbiyəsindən, etiqasından, mədəniyyətindən, yəni bütün müsbət şeylər həqiqətən, Emin bilir ki, mən süni şeyləri sevən deyiləm. Bütün müsbət cəhətlər nə varsa Eminə aiddir. Sağ olun. Sağ olun. Bütün sənə. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. İsmağım, aşağıda sus. Mən sizdən nə istəmişdim? Bir istəmişdim 3 növbəli məktəblərin başlama qutarma vaxtı. 3 növbəli, 14 dənə məktəbdə. O 1, bir də bunu verin, 2. Gün ərzində, valla gündən asılıdır. Çünki burada olmayan günlərdə biliyorsunuz yığılır, çox olur. Bu ortalamadan çox azdır. Yəni, həftə ərzində deyək 60-70 sənəd minimum olur.
Ona göre sənətçi bizim işimizin vacib hissəsidir və hər bir sənət öz özlüyündə bir məsuliyyətdir. It doesn't have anything more than with me. Mənim yanaşmam belədir. Təhsil özü özünə çox mürəkkəb və qəribə bir sahədir. O mənada ki, hamının təhsil haqqında fikri var, amma hamının təhsil haqqında çox böyük mifləri də var. Bu miflərdən ən məncə təəssüf doğuranı budur ki, insanların təhsil haqqında gözləntiləri ilə onların təhsilə qoyduqları zaman, investisiya belə deyək, bir-birinə uyğun deyil. Yəni, bir çox hallarda. Əgər bu uyğunluq təmin olunarsa, onda təhsilin gələcəyi var istənilən səviyyədə. Yəni, Azərbaycanda məncə gənc adam üçün, ixtisaslı kadr üçün unikal imkan var nə mənada? Biz hələ hər şeyi yeni qururuq və eksperimentlər eləməyə, öyrənməyə unikal imkanlar var. Azərbaycanda ki imkanlar nə ilə fərqlənir? Burada nə isə qurmaq, insanlara xidmət eləmək və daha çox faydalı olmaq imkanı var. İkinci məsələ, bir vicdan borcu var ki, əgər mən öz pulumu oxusaydım, mənim qalmaq, belə deyək, hüquqlarım, mənəvi hüququm bəlkə daha çox ola bilərdi. Amma yenə də, mənim dövlətin proqramı ilə, xalqın pulu ilə oxuyub qalmaq və diskotekaya gedmək nə qədər düzdür, mən əmin deyiləm. Amma geri qayıdıb bunu artırılması ilə qaytarmaq hissi. Üçüncü tərəfi də ondan ibarətdir ki, bəzi qırağda ki, o ölkələ, xarici ölkələrə baxanda təbii oradakı həyat tərzi ilə buradakı həyat tərzini müqayisə eləmək olmasa da bizi sevən adamlar buradadır. Yəni, bu şey məsələdir, belə deyək. Mənə görə, ona görə də məsələn, mən düşünürəm ki, geri qayıtmaq çox önəmlidir. Seni de saklıyım.